Günəlik xəbərlərdən ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda Qurban bayramı ilə bağlı qılınacaq bayram namazının vaxtı açıqlanıb. Bu barədə Qafqaz müsəlmanları idarəsinin Qazilər şurasının qəbul etdiyi tövsiyə bildirilir. Qeyd olunub ki, iyulun 20-si və 21-də məscidlərdə birgə bayram namazları qılınacaq. Tövsiyələrdə o da vurğulanıb ki, şəriətə uyğun olaraq qurban kəsməyi iyulun 20-sindən başlayaraq 3 gün davam edə bilər. Qafqaz müsəlmanları idarəsinin Qazilər şurası Qurban bayramına dair tövsiyələrində qeyd edir ki, qurban kəsmək əsasən Məkkədə zəvarlara vacibdir. Digər yerlərdə isə imkanı olan adamların qurban kəsmələri sünnət əməli hesab olunur. Qurban ətini fəqir və kasıb ailələrə paylamaq böyük savabdır. Şəriət qaydalarına görə qurban kəsilən heyvan sağlam və kəsmə yararlı olmalıdır. Xəstə, arıq və qüsurlu heyvanlar qurbanlığa münasib sayılmır. Qurban qoyun, keçi, öküz, inək və dəvə ola bilər. Adətən müəyyən yaş həddinə çatmış heyvanlar kəsilir. Keçi və qoyunun yaşı 1 ilə yaxın, öküz və inək 1 və ya 2 ildən artıq, dəvənin isə 5 ili tamam olmalıdır. Qurbanlıq əsasən 3 hissəyə bölünür. Bir hissəni qurban sahibi özünə götürə bilər, digər hissə fəqir və kasıb ailələrə, üçüncü hissəni isə hədiyyə kimi qohum əqrabaya paylanması tövsiyə olunur. Şəriətə görə heyvanın üzü qibləyə uzadaraq qurban niyyəti ilə Allahın adı çəkilərək kəsilməsi vacibdir. Günəlik xəbərlərdən ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.